Rusiya Müdafiə Nazirliyi Qarabağdakı son hadisələrlə bağlı açıqlama yayıb. Rusiya Müdafiə Nazirliyi Azərbaycan ordusunun dırnaqarası Rus sülh məramlılarının məsuliyyət zonasına daxil olduğu, burada müşahidə postu qurduğu və s. haqda bir tərəfli informasiya tirajlayıb. İddia edilib ki, Azərbaycan ordusunun əvvəlki mövqeyinə qayıtması üçün müraciət edilib. Rusiya Müdafiə Nazirliyinin Azərbaycanın güya Bayraktar TB2 puası ilə 24-25 mart tarixlərində 4 dəfə zərbə endirməsi haqda məlumat yayıb. Rusiya Müdafiə Nazirliyinə də Azərbaycanın Qarabağ İqtisadi Zonasının bir hissəsində məskunlaşan Rus sülh məramlılarının fəaliyyəti ilə bağlı hüquqa zid, dövlətin ərazi bütövlüyünə qarşı arzu olunmaz ifadələr işlətməsindən dolayı dəfələrlə etirazlar bildirilib. Buna baxmayaraq, Rus mediası və Rusiya Müdafiə Nazirliyi hətta Prezident Putinin Qarabağın hər zaman Azərbaycanın tərkib hissəsi olması barədə bir neçə dəfə səsləndirdiyi qəti mövqeyə də hörmət etmir.